Səngilandan keçərək əraziyə tökülən Oxçu çayının Ermənlər tərəfindən çirkləndirilməsindən gələcəkdə Xəzəryanı dövlətlər əziyyət çəkəcək. Bu da bir sıra ciddi problemlərə yol açacaq. Millət vəkili Hüquq siyasəti və dövlət quruculuğu komitəsinin üzvü Nizami Səfərov reallıq açıqlamasında bildirdi ki, Ermənistanın Azərbaycanın ekosisteminə vurduğu zərərin sayı ölçüyə gəlməzdi. Halbuki beynəlxalq hüquqda ekosisteminin qorunması ilə bağlı bir sıra mühüm sənədlər mövcuddur. Bunlardan ən əsası isə 1992-ci il tarixli Helsinki konvensiyasıdır. Çox təəssüf ki, Ermənistan bu konvensiyanın iştirakçısı deyil. Ancaq məsələnin digər mühüm hüquqi tərəfi var. Nəzərə almaq lazımdır ki, Ermənistan Oxçu çayını zəhərləyərək nəzərə almalı idi ki, Oçur və Araz çayları vasitəsilə ümumiyyətlə Xəzər dənizini zəhərləyir. Və beləliklə də qeyd etdiyim 92-ci il konvensiyanın iştirakçısı olan Rusiya, Qazaxstan, Türkmənistan bu zəhərlənmədən əziyyət çəkəcək. Xəzeryanı ölkələri. Əlbəttə. Məsələnin digər tərəfi ondan ibarətdir ki, ümumiyyətlə bu Xəzeryanı dövlətlər, xatırlayırsınızsa, 2018-ci ildə Xəzər dənizinin hüquqi statusu haqqında konvensiya qəbul edib və bu konvensiyanın ən mühüm prinsiplərindən, təməl prinsiplərindən biri Xəzər dənizinin ekosisteminin qorunmasıdır. Və beləliklə də qeyd etdiyim problem tək Azərbaycanın deyil, ümumiyyətlə bütövlükdə bu region üçün böyük bir təhdiddir. Məsələn, digər maraqlı aspekti isə Ermənistanın bu konvensiyanın iştirakçısı olmasıdır. Həmin konvensiyanın 27-ci maddəsi nəzərdə tutulur ki, tərəflər arasında mübahisə meydana gəldikdə onlar danışıqlar yolu ilə yaxud xüsusi arbitraj və yaxud BMNT-nin beynalxalq məhkəməsində həll edilə bilər. Millət vəkilinin sözlərinə görə Azərbaycan tərəfi bu istiqamətdə müxtəlif səviyyədə addımlar ata bilər. İlk növbədə, qeyd etdiyim kimi, bunlar danışıqlar yolu ilə, arbitraj yolu ilə, bu vasitələr heç bir nəticə vermədikdə BMNT-nin məhkəməsinə müraciət etmək hüququ var. Çox mühüm hüquqi məqam ondan ibarətdir ki, bu həvznə zəhərləyən Alman şirkətidir və alman şirkətinin qeyri qanuni fəaliyyəti nəticəsində burada çox ciddi bir ekoloji problem yaranıb. Yəni zamanında bu şirkət bu problemlərin qarşısını almalı idi. Bu istiqamətdə də Azərbaycan Respublikası tərəfindən çox mühüm addımlar atıla bilər. Nəzərə almaq lazımdır ki, ümumiyyətlə hansısa bir dövlətin yurisdiksiyasından kənarda baş vermiş bu cür hadisələri də dövlətlər məsuliyyət daşıyır. Yəni əgər həmin şirkət Almaniyada hüquqi qeydiyyatdan keçibsə, Azərbaycan Respublikasının səlahiyyətli orqanları Almaniyanın mülki protsessual qanunvericiliyinə uyğun olaraq Almaniya ərazisində, Almaniya məhkəmələrində həmin şirkətə qarşı iddia qaldıra bilər. Qeyd edək ki, Zəngiləndən keçərək ərazi töklən Oxsuçay Ermənlər tərəfindən çirkləndirilib. Mənbəyini Ermənistanın Sünik adlandırdığı, lakin qədim Azərbaycan ərazisi olan Zəngəzur bölgəsindən götürən bu çaya Ermənistanda zavodlardan zəhərli tullantılar atılır.